Adın neydi? Samire. Samire. Samire, ne için gelmişsin sen aktarırama? Ben bacımı aktarmaya gelmişim. Bacını? Beli. Neçe ildi bacından ayrısın? 38 il. 38 il. Beli. Nece olup ki ayrı düşmüşsünüz? O vaxt 38 il bundan qabaq anamla atam Türkmenistan'da evlənibler. Anamla atamın bu evlilikdən bir bacımız olub. Beli adında bir bacımız olub. Atam anamı Azərbaycana gətirmək istəyib. Nənəm də anamın qabağında şərt qoyub ki, Azərbaycana getməyəcəksən. Əgər gedəcəksənsə, Leylini mənə verib gedəcəksən. Atam da anamı çox istəyib. Çox səbəblər bir-birini. Anamla atam da razılaşıblar, bacımı nənəmin yanında qoyublar, amma müfəqqəti. Azərbaycana gəliblər. Azərbaycandan gələndən sonra 3 dəfə yenə qayıdıblar Türkmenistana və bacımın dalınca. Nənəm bacımı verməyib anama. 3-cü zəhdə də verməyib və anam küsüb, atam da, anam da onlardan küsüb gəliblər Azərbaycana. Sən nə vaxt bildin ki, sənin belə bir bacın var? 2 il bundan qabaq bilmişəm. Maya xanım, niyə aldı ananız uşağınızı əlinizdən? Xoşqədəm xanım, ona görə aldı ki, deyirdi, getmə, başqa ölkədir, heç yerə getmə. Yoldaşım da dedi, gidərik, biz belə yenə də geri qaydarıq. Anam da inanmadı, dedi ki, uşağı ver mənə. Haçan gəldiniz, mən yenə sizə verəcəyim uşağı. Yəni, anan sanki bir əsir kimi uşağı orada saxladı ki, siz Azərbaycandan geri qaydasınız. Belə alındı, burada da gidə bilmədim. Üç dəfə onun davamca yoldaşımı ilə getmişik. Axırıncı dəfə 94-cü ildə getmişik. Anam mənimlə dedi ki, ona dəymə. O mənim qızımdır, səni tanımır. Bunu apardım, o möhütlər dəyişirlər, dil bilmir, o biri bilmir. Bir qızınızın olduğunu niyə qızlarınıza, niyə oğlunuza demədiniz, niyə gizlətdiniz? Yoldaşım cəza vermədi, dedi, madam gəlmir, heç kəs də bizə inanmaz, qoy qalsın. Haçan anan razılaşdı, gidərik, gətirərik. Qızma axırıncı son nəfəsində deyib, yəni biz sənin valideynin döyürük. Sənin valideynin Maya deyib. Atan da mənim yoldaşımı deyib.